Gitti o günler daha. Ömür tek dönmez geri. İndi hatıraların dönüptü üzüveri. Zaman bizi gözlemir. Günler öz axarında. Bilirik her görüşün hicran var axırında. Hatırlatma o günü. Hatırlatma beni sen. İzimizi axtaran dəniz yürə bilər. Bəlkə hələ bilmir. Hər eşqin sahili var. Göz yaşı yağışında izlər göyərə bilər. Azmış bir göyərçin tək yuvasını axtarar. Xatırlatma o günü. Xatırlatma məni sən. Açansa solmuş çiçek, ümitle cana gelir. O dağa, o güle, elimiz çatmaz da. Söz söhbetler başlayar, ey milçek kana gelir. Bu taşlaşmış üreye iğne de batmaz da. Hatırlatma o günü, hatırlatma beni sen. O yanmış mektubların külünden ne okuyor? Aradan soyuq esen küləklər soğurubdu. Öten günler xətrine belki nəğmə okuyor. Daha yollar bağlanıb. Bize olan olubdu. Hatırlatma o günü. Hatırlatma mene sen. Gözden, könülden uzak bir dünyamız var idi. Keşf olundu deyəsən. Ona da izler düşdü. Yeni dünya mı tapaq, daha ömür yarıda. Bahar bizden küsübdü, karşıda karlı kışdı. Hatırlatma o günü, hatırlatma mene sen. Niye geldi gözüze? Semtimiz ki başkadı. Ayrılmıştı ahı biz, görüş kurtardı diye. Boş qalan könlümüzə yazmışıq başqadır. Bu dünya ki böyükdür. Niyə görüşdük? Niyə? Hatırlatma o günü. Hatırlatma mənəsi. O günlər əlimizlə çırılmış çəkildi mi? Yamasaq da xeyri yox, izi qalacaq yine. Aramızda nifrətin alovu çəkildi mi? Söndürsək də külatda közü qalacaq yine. Xatırlatma o günü, xatırlatma mənə sən. Görüşmüşdük ayrılaq. Ne olar təzədən deyə əlvida. İzlərinə alışmış yollar aparsın səni. Gəl özünü atma sən bir də yandığın oda. Elə itirmisən ki, çətin tapasan məni. Hatırlatma o günü. Hatırlatma mənə sən. Hatırlatma o günü. Hatırlatma. Hatırlatma mənəsən. Hatırlatma mənəsən.